Hazırsan hacı, yedey. Neye hazır olmalıyam? İndi növbəti addımın vaxtıdır. Valideynlerinden halallıq almalısan. Mümkündürsə özün get, mənsiz bu işleri bir tər yoluna qoy. Mən əlimdən gələn köməkliyi elədim. İndi bu sözlərin yeri deyil. Fikirləş gör, hansı salih əməlinə görə bərzəx aləminə gedə bilərsən. Elə əməl olmalıdır ki, o yalnız Allah rızasına görülmüş olsun. Sonunda Allah'ın məsləhət bildiyi olacaq. Əlbəttə, Allah'ın məsləhət bildiyi olacaq. Səni and verirəm Allah'a, mənə düzünü de. Bunun bir faydası var. Mənim valideynlərimlə görüşməyə üzüm yoxdur. Əgər mən onlarla qarşılaşsam, onlardan halallıq ala biləcəm, yoxsa yox. Mən də sənin kimi bu işin sonu haqda heç nə bilmirəm. Bu sənin onların sevincinə səbəb ola biləcəyi hansı əməlləri yerinə yetirməyindən, onlardan necə halallıq almağından asılı olacaq. Axı sən mələksən, məsumsan, qeybdən xəbərin var. Ola bilər qeybdən xəbərin olmasın? Düzdür, biz məsum və günahsızıq. Amma bütün hər şeydən bizim xəbərimiz yoxdur. Bildiklərimiz Allahın bəxş etdiyi qədərdir. Hər birimizə öz rütbəmiz və mövqeyimizə görə bunlar ətə olunub. Hacı, bu yolu özün getməlisən. Özün gedib bu işin axırına çıxmalısan. Əlbəttə, mən də yanında olacağım. Amma bir daha təkrar eləyirəm. Sadəcə öz səlahiyyətlərim çərçivəsində kömək eləyə bilərəm. Hə, nə oldu? Elə bir əməlini tapa bildin ki, ona görə bərzəx aləminə getmək üçün icazə verilsin? Bəli. Bilirsən, düz 2 ildir ki, atama ehsan vermək məqsədi ilə Ramazan ayında məhəlləmizdəki məsciddə iftar süfrəsi verirəm. İnşallah bu əməlim qəbul olunub. Təbii ki, savabın öz yerindədir. Amma sən həmin vaxt bəzi şərtlər kəsməyə başladın. Bu əməlinə görə bərzəx aləminə getməyin üçün sənə icazə verilə bilməz, hacı. Hansı şərtləri deyirsən? Mənim heç nə yadıma düşmür. Yaxşı. Əgər yadına düşmürsə, qoy onda mən səni nəzir məsələsi ilə bağlı həyat yoldaşınla danışdığın vaxta aparım. Mənim görmək istədiyim bir iş haqqında olmaz, necə ola bilər deməsəydin, təəccüblənərdim. Mən heç vaxt xeyir iş görmək istəyən insan olmaz demərəm. Əgər iftar vermək fikriniz varsa, niyə bu məhəllədə verirsiniz? Allaha şükür, burada yaşayanların hamısı imkanlı adamlardır. Yaxşısı budur, öz yurdumuza gedək. Orada iftar süfrəsi açaq. Qoy bir neçə kasıb gəlsin, o ehsandan yesin. Savabı da ata-ananın ruhuna yazılır. Sən də çox qəribə sözlər danışırsan, ey. Axı 20 ildən sonra orada bizi kim tanıyacaq ki, buna görə gəlib mənim atama bir fatihə oxusunlar. Heç olmasa burada bizi 5-10 nəfər qonşu tanıyır. Hacı, onlar öz iftarlarını yiyib qutarandan sonra bir fatihə oxuyacaqlar. Bunun savabı mütləq gedib çatacaq. Bəlkə istəyirsən, hamı bilsin ki, sən iftar süfrəsi açmısan. Onda bu başqa məsələ. Çox sağ ol, xanım. Mən indiyə kimi nə vaxt riyakarlıq edib bir iş görmüşəm ki, indi sən belə danışırsan. Qulaq as, hacı, söhbəti dəyişmə. Əgər bir iş Allah rizasına görülürsə, onun kimin tərəfindən görüldüyünü başqaları bilməsə yaxşı olar. Sən tamamilə düz deyirsən. Tamamilə sənin razıyam. Ancaq gəlib o süfrə başında oturan bir insan əl açıb mənə dua eləsə, məyər bunun bir eybi var? Yəni, sən başqalarının mənə dua eləməsini istəmirsən? Məyər düz demirdim. Deyəsən, onlardan heç biri mənə dua eləməyib, düzdür? Sən onların duasını istəmirdin, hacı. Elə iftar süfrələri açmaqda da sənin əsas məqsədin atanla ananın ruhunu şad eləmək olmamışdı. Daha çox ürəyində bunu istəyirdin ki, yanındakı insanlar desinlər, bəh-bəh, Hacı Fəttah çox yaxşı insandı. Bu yaşa gəlib çatıb, amma hələ də atanasını unutmayıb. Axı, mən nə vaxt elə? Yaxşı, yaxşı deyəcəm, deyəcəm!
Düzdür. Ürəyimdən keçirdi ki, qoy başqalarının gözündə hörmətim artsın. Bunu etiraf edirəm. Ancaq nə olursa olsun görmən nə qədər oruç tutan mömin insana iftar vermişəm. Yəni bütün bunlar mənə heç bir savab çatmayacaq. Yəni bunu da məndən əsirgəmək istəyirsiniz? Yox, hacı. Savabın öz yerindədir. Amma sənin bu əməlin xalis bir niyyətlə olmadığı üçün, yalnız Allah rızasına olmadığı üçün dəyərdən düşdü. Yüksələ bilmədi. Yüksələ bilmədi? Bu nə deməkdir? Ay Allahın mələyi! Ay mələk! Gördüyün hər bir iş, əgər yalnız və yalnız Allah rızasına olmasa, puç olacaq. İleyhi yəsədül kəlimuttayyib vəl əməlü salihu yərfəuh. Yalnız gözəl söz ona tərəf yüksəlir. Onu ucaldansa yaxşı əməldir. Sənin o verdiyin ehsanlar, hacı, Tanrı dərgahına yüksələ bilmədi. Deməli, o əməllərinlə bərzəxə gedə bilməyəcəksən. Ay Allah! Sən indi bunları boş ver. Fikirləş gör, başqa hansı xeyir əməlin var. Bəmdə baş verən zəlzələ yadınızdadır. Mən ora düz 3 yük maşını ilə dolu ərzaq göndərdim. Vallah, mənim və əməlim yalnız Allah rizası üçün idi, oradakı o yazıqlara görə. Gülümsəməkdə çox yaxşı sana. Mən nə vaxt öz xatirələrim, gördüyüm öz yaxşı əməllərim barədə sənə bir söz desəm, durub beləcə mənə gülümsəyirsən. Mən bu işi Allah rizası üçün görmüşdüm. Doğrudan yalnız Allah rizası üçün idi? Arxasında heç bir niyyətin yox idi? Vallah yox idi. Bəs onda nəyə görə əvvəl bir maşın yardım göndərmək istəyirdin? Amma sonra sərməst dedi ki, qoy 3 maşın göndərək. Gələcəkdə buna görə vergi və s. işlərdə güzəştlər əldə edə bilərik. Sən də onun bu təklifini qəbul edib 3 maşın göndərdin. Onda mən bilmirdim ki, bir xeyir əməl ilə məşğul olarkən, ağlımın 10 kilometr uzaqlığından keçən hər bir şeyə görə bir gün sənə cavab verməli olacağam. Mütləq cavab verməli olacaqsan. Məhəmməd Peyğəmbər buyurub ki, Likulli əmri ma nəva bin niyyəti. Hər bir şəxsin əməli onun niyyəti ilə ölçülür. Deməli, bütün əməllər hesablanacaq, özdə niyyəti ilə bir yerdə. La əmələ illa bin niyyəti. Niyyətsiz əməl ümumiyyətlə qəbul olunmur. Necə ki, həmin vaxt sən başqa bir xeyir əməllə məşğul oldun. Yalnız Allah rızasına o işi gördün. Bunun üçün heç xərcin də çıxmadı. Özündə bilmirdin ki, o əməlin bugün köməyinə yetişəcək. Hansı əməlim? Zavodda işləyən o fəhləni xatırlayırsan, zəlzələ bölgəsinə yardım göndərdiyiniz vaxtı deyirəm. Yanına gəlib ağlayıb xahiş elədi ki, icazə verəsən, zəlzələ bölgəsinə gedib ailəsi ilə maraqlansın. Müştəbanı deyirsən? Hə, xatırlayıram. Axı, mən onu göndərdim. Yadımdadır sonra nə baş verdi? Bəli. O gedib ailəsini gətirəndən sonra, sən onlara arxa dayaq oldun. İcazə verdin ki, zavodda qalsınlar. Allah köməyin olsun. Elə mən də bunu deyirəm, hacı. İndi sənin həmin o xeyir əməlinə görə bərzəx aləminə getməyin üçün icazə verildi. İndi gedəcəm. Amma yadda saxla, hacı. Sən orada çox qala bilməyəcəksən. Olmaz ki, mənim ora getməyim biraz asanlaşdırılsın. Demişdim axı, günahkar insanın ruhu bərzəx aləmində mütləq cəzasını çəkməlidir. Axı, mən bədbəx hələ ölməmişəm. İndi sənin ruhun ora gedəcək, hacı. Bütün günahların bağışlanmadığı üçün sən belə əzab çəkirsən. Onlardan tam halallıq almayınca, oradakı hər anında əzab çəkəcəksən. Elə buna görə dedim ki, orada çox qala bilməyəcəksən.
salamı və rəhməti olsun sizə. Salamun aleykum və rəhmətullah. Salam. Atacan. Anacan. Vay, Fətta. Gör özünü nə hala salmışsan, oğlum. Mənəm, Fətta. Sizin oğlunuz. Bilirəm nəyə görə bura gəlib. Oğlunuz ölümün bir neçə addımlığındadır. Allah onun bütün günahlarını bağışlasın. İnşallah. Amma onun bəzi günahlarının bağışlanması üçün ata-anası da onu mütləq bağışlamalıdır. Biz bura şəfayət üçün gəlmişik. Şəfayət üçün? Siz ki, mələklər aləmindənsiz. Axı, bilirsiniz onu işlər görüb. Şəfayət üçün necə bura gəlmişsiniz? Siz də bilirsiniz ki, Fəttahın səhvləri çox olub. Amma o halal çörəyiniz sayəsində həyatında bir çox xeyir işlərlə məşğul olub. Buna görə Allah ona belə bir fürsət verib ki, ömrünün son anlarında öz səhvlərini düzəldə bilsin. İndi onun bütün ümidi sizə, öz ata-anasınadır. Mən onun bütün əməllərindən və rəftarından həmişə razı olmuşam. O sadəcə mənim vəsiyyətimi yerinə yetirməyib. Atacan, axı mən sizin istəyinizi yerinə yetirdim. Mənim istəyimi, yoxsa öz ürəyindən keçənləri? Siz də yaxşı bilirsiniz ki, biz dünyadan köçdükdən sonra atasının vəsiyyətini unudub, o yazıq qızı necə bədbəxt elədi. O öz səhvlərini etiraf eləyir. Əgər ona fürsət versəz, yəqin səhvlərini düzəldə bilər. Onun fürsəti çox olub. Amma özü fürsət əldən verib. Ana, anacan, ömrümün bu son anlarında istəyirəm mənə bir fürsət də verəsiz. Yenə də mənə bir ana qayğısı göstər. Mənim belə ölməyimə imkan vermə. Məhcub, gəl onu bağışda. Onu necə bağışlaya bilərəm? Məyər bilmirsən Şərifəyə qarşı necə zülm eləyib? Mən ona qarşı haqsızlıq eləmək istəmirdim. Onun özü də buna razı idi. Fətta, sənin hələ də vicdanın yoxdur. Şərifə! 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 Atacan! Anacan! Özünüz şahid olun. Görün oğlunuz məndən neynədi. Sizə Allaha and verirəm, onu bu vəziyyətdə görmək istəmirik. Əgər onu bağışlamasaz, vəziyyəti bundan daha pis olacaq. Məhcub, onu bağışla. Mən oğlumu bağışladım, ondan razıyam. Məhcub, ona yazığın gəlmir. Məyər sənin Şərifəyə yazığın gəlmirdi? Bəli, amma... Məhcub, onu bağışla. Yaxşı, mən də onu bağışlayıram. Sadəcə öz haqqımdan keçirəm. Bir şərtlə ki, heç olmasa, bundan sonra mənə verdiyi sözlərini yerinə getirsin. Şərifənin haqqını özünə geri qaytarsın. Fətta, atan düz deyir. Əhdlərinizi yerinə yetirin, buna görə sorğu-suala tutulacaqsınız. Və ufu bil əhd. İnnəl əhdə kənə məsulə. Niyə getdilər? Çünki səni bu vəziyyətdə görməyə dözə bilmirdilər. İndi mənim halım biraz yaxşılaşdı. Bu ona görədir ki, atanla anan səni bağışladılar, hacı. Əgər Şərifəyə qarşı elədiyin səhvləri düzəldə bilsən, onda halın daha da yaxşı olacaq.